Salam müəllimlər, hər birinizi salamlayıram. Hər birinizə müsahibə mərhələsində bol-bol uğurlar arzu edirəm. Və onda qeyd etmək istəyirəm ki, müsahibə mərhələsi çətin bir mərhələ deyil. Əsas rol oynayır nitqin inkişafı, həyəcanınızın olmaması və komissiya üzvləri tərəfindən gələn ə, suallara səmimi şəkildə cavab verməyiniz. Bilirsiniz ki, səmimilik hər zaman plandadır. Keçək indi müsahibə sualımızın müzakirəsinə. Multizimli uşaq olarsa kimə müraciət edərsiniz? Birinci görə multizim nə deməkdir? Multizim latın sözü olmuşdur. Mutus ifadəsindən yaranmışdır. Səssiz, susqun deməkdir. Bu nevroloqudur ola bilər, psixoloqudur ola bilər. Ailə cinayətlərinin, ailə münaqişələrinin, hər hansı bir qəzanın, travmanın alması nəticəsində uşağın psixologiyası pozulur və getdikcə uşaq özünə qapanır və danışmaqdan belə deyim də çəkinir. E, mutizm iki qrupa ayrılır: orqanik və funksional mutizm. Orqanik fu mutizm də yəni psixoloji səbəbdən e, qaynaqlanmır. Orqanik mutizm mərkəzi sinir sistemindəki problemlərdən yanar. Yəni beyinlə əlaqədar olur. Funksional mutizm isə özü də alt qruplara bölünür: simbiotik, reaktiv, passiv, danışmaq fobiyası və e, multizm iki növü vardır. Total multizm və selektiv multizm. Ən çox müsahibədə sual verilən növləridir. Total multizm nədir? Total multizmdə uşaqlar heç kimlə üsültə girmirlər e, və e, bəzi nadir hallarda isə fikirlərini yazılı şəkildə ifadə edirlər. Yəni yazılı şəkildə üsültə girirlər. Selektiv multizmi isə özləri seçir. Bir və ya bir neçə şəxsi özləri seçir və yalnız onlarla ünivsitetə girirlər amma göz kontaktından da çəkinirlər. Yəni göz kontakti qurmurlar. Selektiv mutizmdə uşaqlar. Və mutizmin belə deyim də davam etmə müddətinə görə də iki yerə bölünür. Keçici də ola bilər davamlı multizmdə ola bilər. Və multizm uşaq olsa, bəs biz kimə müraciət edəcəyik sinifdə? Müəllim olaraq bizim öhdəliyimizə də çox şey düşür. Müəllim özü bir psixoloq olmalıdır əlbəttə ki. Multizmli uşaq olarsa çalışaram ki, aktiv şagirdlərin zərgəsində əyləşdirim və tez-tez ləfiyə çıxardım, göz kontaktına girim həmin uşaqla sinifimizdə hiperaktiv şagirdlər olur da bəzən. Hiperaktiv şagirdlərin zərigəsində əyləşdirməkdir müəllimin vəzifəsi. Dərsdən sonra psixoloqla söhbətə aparmaqdır, mütləq şəkildə məktəbin psixoloqu ilə, valideynlə əməkdaşlıq etməlidir. Mütləq, çünki əgər növün ayrıd edici, əgər ağır bir multizmin uşaqı olarsa, valideynlə əməkdaşlıq etmək lazımdır və mütləq şəkildə psixoloqa Ə, müraciət etməyini tələb edir. Müəllim ola bilər amma bizim vəzifəmiz odur ki, dərslə həmin o şagirdlə bayaq sadaladığım nüanslara toxunara dərsi keçmək, psixoloji söhbətlər aparmaq və məktəb işte, məslohuquna yönləndirməkdir. Multizm haqqında bu qədər, inşallah faydalı bir videolar sizlər üçün.